Qarabağ döyüşlərində şəhid olmuş Abdullayev Salman Süleymanoğlunun məzarı dağılmış vəziyyətdədir. Qardaşı İntiqam bəy deyir ki, şəhidin məzarının bərpa edilməsi üçün dəfələrlə aidiyyatı qurumlara müraciət edib, lakin müsbət nəticə əldə edə bilməyib. O, aidiyyatı qurumlardan köməkliyi istəyir. Şəhid qardaşım var, bərpa edilmiş, 3 gündür bu qəbri. Burada çəkilmiş, neçə dəfə müraciət eləmişik. Lazım olan yerləri. Rədd cavab almışam. Yəni bu torpaq üstündə gedib, torpaq burada helak olub. Bugünkü gündə baxan yoxdur. İcra hakimi neçə dəfə müraciət olunub, 3 icra hakimi deyib. Heç biri bu işə əl qoymur. Dəyəmiz bu ki, cəmaatın şəhidləri kimi, bu şəhidlər kimi şəhidin qəbri olmalıdır. Şəhidin qəbri görsün. Bu kolluğun içində qalıb, bu şəhid qəbrini oxuyur görür, özünüz baxın. Oxuyur, oxşamır. Yəni cəmaat ki, abidəsi buyursun, bu şəhid cəmaat gəlir, nə üçün bizimki bu oğlan bu şəhid oldu, subaydı bu. Onun evladı yoxdur, yoldaşı yoxdur, heç kim yoxdur. Yəni sənin gələcək nəsilimizin şəhidimiz, kəndimizin şəhidi bu oğlandır. Bura yazılıb, bu anadan olduğu il öldü il, vəssalam. Və burada kimdir, nəsidir bilinmir. Mənə imkan ki, bu ayrı, mən ayrı yaşayıram. Qoca anam da 85 yaşında tək yaşayır. Bunu hamı da bilir. Və gedib neçə dəfə elə icra hakimine baxmayıblar. Mehriban xanımda məktub yazır, bu yaxınlarda onlayla gedib idarədən özüm danışmışam, onun əlaqədir. Dedi ki, mən o beton daşdan qoydurmağa imkan var bizdə. Daha o dəbdəbi ilə şəhid qəbri qoymağa bizim imkanımız çatmır.